Sarancam haqqında dedilər ki, sabah saat 11-də Sarancamı Xətai rayonu icra hakimiyyətindən götürəcəyik, gələcəyik bura. Hacı Bala müəllim sabah saat 12-də bizi qəbul edirdi. Bugün sakitliklə dağılırıq, gedirik qəsəbiyə. Sabah saat 12-də Hacı Bala müəllimin qəbulunda inşallah. Yox, o sərəncamı götürməliyik. Söküntü haqqında, qəsəbənin sökülməsi haqqında Xətai rayonu icra hakimiyyəti sərəncam vermiyor. Sərəncam indi danışdılar Zəhmətdin müəllimlə. Dedi ki, sabah saat 11-də götürəcəyik. Sabah saat 12-də olacaq Hacı Bala müəllimin qəbulunda. Kim də istəyir gəlsin. Bugün qəbul eləmir, çünki sərəncamı almamışıq. Yox, sabah saat 11-də deyib hazır olacaq. Ona görə. Yəni bir gündə səbr edirik. Bir gündə əgər kim istəyir sabahki görüş sabah saat 12-də Hacı Bala müəllimin qəbulunda olacaq. Biz şurada gözləyirik. Sabah saat. Yəqin ki, bu ümumiyyətlə ay yarımda töküntü gedir. Nətər gedibdir? Bu sərəncamsız necə gedir? Sabah aydınlaşır. Sabah aydınlaşır. Gedəndə arxası qəsəbiyə. Sabah sən gedəndə. Bəlkə də bilməzdən. Bəlkə də bilməzdən.